Çinin Yunan əyalətini cənginə alan sel həyatı sözün əsl mənasında iflic edib. Aramsız leysan yağışları nəticəsində əyalətin cənub-qərbindəki 16 dairədə 269 yaşayış məntəqəsini və şəhərləri su basıb. Nəticədə bir neçə nəfər həyatını itirib, 367 mindən çox insan zərər görüb. Sel suları 21490 hektar kənd təsərrüfatı sahəsini məhv edib. Hakim dairələr bölgədə təhlükəni 4-cü dərəcədən 3-cü dərəcəyə qaldırıb. Proqnozlara görə daha bir neçə əyalətdə güclü yağışlar yağacaq. Yerli hakimiyyət orqanları çay sahilində yaşayan sakinləri müvəqqəti olaraq evlərini tərk etməyə çağırıb.